Salam əziz şagirdlər. Bu dərsimizdə sizinlə karbon turşuları bölməsindən doymamış birəsaslı karbon turşuları və yağ turşuları mövzularını öyrənəcəyik. Doymamış birəsaslı karbon turşuları. Karboidrogen radikalında bir və ya bir neçə pi rabitə saxlayan karbon turşularına doymamış birəsaslı karbon turşuları deyil. Əvvəlcə karbodrogen radikalında bir ədəd pi rabitə saxlayan karbon turşularına baxaq. Bu turşuların ilk nümayəndəsi akril və ya propen turşudur. Növbəti nümayəndəsi metaakril və ya 2-metilpropen turşusudur. Göründüyü kimi, hər iki turşunun karbodrogen radikalında Bir ədəd pi radikatı saxlanılır. Tərk karbohidratgen radikalında bir ədəd pi radikatı saxlayan doymamış bir əsaslı karbon turşularına olefin turşusunu da misal göstərmək olar. Göründüyü kimi olefin turşusunda karbohidratgen radikalında bir ədəd pi radikatı vardır. 2 qat rabitəli karbon atomları elə yerləşmişdir ki, Olein tursunun həm cis, həm də trans izomeri alınır. Cis forma olein turşusudur, trans forma isə elaidin turşu adlandırılır. Bu izomerlər bir-birindən bəzi fiziki xassələrinə görə fərqlənirlər. Belə ki, olein turşusu adi şəraitdə mayi halındadır və ərimə temperaturu 16 dərəcə C'dir. Elaidin turşusu isə adi şəraitdə bərk haldadır və əlminə temperaturu 46 dərəcə C temperaturudur. Kərcibində, yəni karbohidrogen radikalında bir ədəd 2 qat orbitəsi olan karbon turşularının ümumi formulunu CNH2n-1COOH şəklində göstərə bilərik. Bəzi düsturlara baxaq. Hibrid orbitalarının sayı 4n-3'dür. Hibrid orbitallarının sayının 4n-3 olduğunu necə müəyyən edirik? Əgər bütün karbon atomları sp3 hibridləşmə vəzifində olsaydı, 4n formulu ilə müəyyən edərdi. Bildiyimiz kimi, bu karbon turşularında karboksidil radikalında olan pi rabitə ilə yanaşı, karboksil qrupunda da bir ədəd pi rabitə var idi. Karboksil qrupunda olan pi rabitədə Karbon atomunun bir qeyrihibrid orbitalı iştirak etmişdir. Karboderigen radikalında olan p-orbitənin yaranması üçün iki karbon atomunun hərəsindən bir qeyrihibrid orbitalın işqay etməsi lazımdır. Deməli, karbon atomlarından karboderigen radikalında 2 qeyrihibrid orbital və karboksil qrupunda 1 qeyrihibrid orbital vardır. Yəni 4 n sayından 3 çıxsaq biz karbon atomlarının hibrid orbitallarının sayını müəyyən etmiş olaraq. Sigma rabitələrinin sayı 3n - 1 ilə müəyyən edilir. Bəs görəsən bu düsturu hardan almışdılar? Yadımıza salırıq. Doymuş bir əsaslı karbon turşularında ümumi sigma rabitələrinin sayı 3n + 1-ə bərabər idi. Doyunmuş bir əsaslı karbon turşuları ilə bu turşuların fərqi nədədir? 2 hidrogen atomunun itməsi hesabına bir piratə yaranmışdır. 2 hidrogen atomunun itməsi 2 siqma rabitənin itməsi deməkdir. Deməli 3n+1 sayından 2 çıxsa 3n-1 sayını almış olarıq. Karbon atomları arasında olan siqma rabitə artıq hər birimizə məlumdur ki, karbon atomunun sayından 1 vahid az olacaqdır. Yəni, karbon atomunun sayı n-ə bərabərdirsə, bu rabitə n+1-ə bərabər olacaqdır. Tərkibində karbohidrogen radikalında bir ədəd pi rabitə saxlayan doymamış bir əsaslı karbon turşularının bəzi alınma üsullarına baxaq. Karbon turşusunun momo halogenli törəməsinin Metanolin hidroksidən spirtdə məhlula reaksiyası. Toyunmuş karbon turşularının hidroksil qruplu törəmələrinin qatı sulfat turşusu ilə dehidratlaşması. Toyunmuş bir əsaslı karbon turşularının dihalogenli törəmələrinin sink metallı ilə reaksiyası. Bu reaksiyalar göstərir ki, doymamış bir əsaslı karbon turşularının alınma üsulları alkinlərin alınma üsullarına çox bənzəyir. Akril turşusunun fərqli bir alınma üsuluna baxaq. Bu akril metilinin su ilə reaksiyasıdır. Bu zaman katalizator kimi sulfat turşusu iştirak edir və reaksiya məhsulu kimi akril turşusu və amonyak əmələ gəlir. Doymamış birasaslı karbon turşularının kimyəvi xassələrinə baxaq. Bunların kimyəvi xassələri də alkinlərin kimyəvi xassələrinə çox bənzərdir. Alkinlər kimi katalizator və temperaturun təsiri ilə hidrogenlə reaksiyaya daxil olaraq doymuş karbon turşularına çevrilirlər. Eyni zamanda adi şəraitdə qurulmuş suyu rəngsizləşdirirlər. Deməli, doyumamış birasaslı karbon turşuları Doymuş bir əsaslı karbon turşularından fərqli olaraq adi şəraitdə brunnu suyu rəngsizləşdirirlər. Toymamış bir əsaslı karbon turşularını alkellərin xassələrindən fərqləndirən bir xassəsi var. Bu xassə bu xassəyə baxaq. Deməli, doyumamış karbon turşularına hidrogen halogenid və suyun birləşməsi Markovikov qaydasının əks nəyidir? Alkenlərdə yadımıza salaraq. Alkenlərdə Markovnikov qaydasına görə HX tipli maddənin birləşməsi zamanı hidrogen atomu hidrogen atomu çox olan ikiqat rabitəli karbon atomuna və digər hissə isə hidrogen atomu az olan ikiqat rabitəli karbon atomuna birləşir. Deməli, doymamış birasəsli karbon turşularında bunun əksi olacaqdır. Yəni Aşadakı misalda göründüyü kimi, hidrogen atomu çox olanla brom birləşmişdir. Hidrogen atomu olan 2 qat rabitəli karbon A hidrogen atomu sayı az olanla isə hidrogen atomu birləşmişdir. Toymamış karbon turşularının mühüm xassələrindən biri də onların polimerləşməsidir. Polimerləşmə məhsulu daha çox tətbiq olunan 2 doymamış bir əsaslı turşunun polimerləşməsinə baxaq. Bunlar akril və metaakril turşularıdır. Akril turşunun polimerləşməsindən uyğun olaraq poliakril, metaakril turşunun polimerləşməsindən isə polimetakril turşusu alınır. İndi isə karbohidrogen radikalında 2 ədəd 2qat rabitəsi olan toymamış karbon turşularına baxaq. Bu karbon turşularının ümumi formulu CnH2n-3COOH-a bərabərdir. Buna misal olaraq linol turşusunu göstərmək olar. Linol turşusunun ümumi formulu C17H31COOH-dur. Linol turşusunun karbohidrat radikalında neçə ədəd pi rabitə olduğunu bilmək istəsək dəqablərik ki 2 ədəd pirabitə saxlayır. Amca ümumi olaraq linol turşusunda 3 ədəd pirabitə saxlanmışdır. 2-si karbohidrat radikalında, biri isə karboksil qrupunda. Karbohidrat radikalında 3 ədəd 2qat rabitəsi olan doymamış karbon turşularına baxaq. Bu karbon turşularının ümumi formulu CnH2n-5COOH-dur. Bu karbon turşularının mühüm nümayəndəsi linulen turşusudur. Linulen turşunun ümumi formulu C17H29-dur. Formuldan görünür ki və quruluşdan görünür ki, linulen turşusunda karbohidrat radikalında 3 pi rabitə vardır, amma ümumi molekulda 4 pi rabitə saxlanılır. İndi isə yağ turşuları ilə tanış olaq. Ali karbon turşularının molekullarında əsasən 10-dan 20-yə qədər karbon atomu olur. Onların bir çoxu gliserinin mürəkkəb efirləri şəklində yağların tərkibində daxildir. Yağları əmələ gətirən bu ali karbon turşularına məhz yağ turşuları deyilir. Yağ turşularını karbohidrogen radikalına görə iki yerə bölürlər: doymuş yağ turşuları və doymamış yağ turşuları toymuş yağ turşularına palmitin, stearin, doymamış yağ turşularını isə olein, linol və linolen turşuları aiddir. Biz bu turşuların hər birinin kimyəvi formulunu bilirik. Yağ turşularının bəzi xüsusiyyətləri ilə tanış olaq. Yağ turşuları molekullarının şaxəsiz zəncirində cüt sayda, əsasən 10-dan 20-yə qədər karbon atomu saxlayır. Təbiətdə ən geniş yayılanları triqliseritlər şəklində palmitin, stearin və olein turşularıdır. Doymamış yağ turşularının qalıqları yağın tərkibində əsasən cis izomer şəklində olurlar. Yağ turşularının molekulunda karbon-karbon rabitəsi istisna olmaqla karboksil qrupundan başqa digər funksional qruplar olmur. Doymamış yağ turşularının tərkibində Eyni sayda karbon atomu olan doymuş yağ turşularından daha aşağı temperaturda əriyir. Yağ turşusu molekulunda ikitqat rabitənin sayı artdıqca turşunun ərimə temperaturu aşağı düşür. Palmitin və stearin turşularının duzları müvafiq olaraq palmitatlar və stearatlar adlandırılır. Onların natrium və kalium duzları sabunun əsas tərkib hissəsidir. Palmitin və stearin turşularının qarışığı stearin şamlarının hazırlanmasında istifadə olunur.